Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün evdə hazırlaya biləcəyiniz ən ləzzətli toyuq dönəri reseptini bölüşürəm. Bir ədəd toyuğun filesini iki yerə bölürəm. Hər iki tərəfinə duz, istiot, sarı kök səpib duru yağla yağlayıram. Üzərini streç və ya salafanla örtüb digər ərzaqları hazırlayana dək bu formada otaq temperaturunda gözlədirəm. Sous üçün qaba 4 yemək qaşığı xama və ya qatıq və 1 dolu yemək qaşığı mayonez əlavə edirəm. Yarım diş sarımsağı rəndədən keçirdirəm. Duz əlavə edib qarışdırıram. Digər sous üçün isə qaba 2 dolu çay qaşığı tomat pastası əlavə edirəm. Üzərinə yarım diş rəndələnmiş sarımsaq, qara istiot, duz və 5-6 yemək qaşığı içməli su əlavə edib qarışdırıram. Souslar hazırdır. 1 ədəd xiyarı nazik uzunsov formada doğrayıram. 1 ədəd pomidoru 2-yə bölüb incə dilimləyirəm. İstəyə görə soğan doğrayıram. 2 ədəd kartofu nazik uzunsov formada doğrayıram. Tavaya duru yağ əlavə edib möhkəmcə qızdırıram. Kartofu hissə-hissə əlavə edib orta ateşdə qızardıram. Ocaqdan götürdükdən sonra isə duz səpirəm. Zövqə görə şüyüd və cəfəri doğrayıram. Əvvəlcədən marinə etdiyim toyuq ətini yağsız, qızğın tavada, yüksək ateşdə hər iki tərəfini qızardıram. Hər iki tərəfini qızartdıqdan sonra əti hissələrə bölürəm. Eyni tavaya 1 yemək qaşığı duru yağ əlavə edib, yüksək ateşdə 1 dəqiqə daha qovururam. Çox qızardıb qurutmaq olmaz. 1 ədəd iri lavaşın 3-də 1-ini qatlayıb, üzərinə soslardan çəkirəm. Hazırladığım ərzaqlardan əlavə edirəm. Qeyd edim ki, verdiyim reseplə 2 ədəd iri, doyumlu dönər alınır. Bu formada sıx bükürəm. Açılmaması üçün azacıq sous və ya su çəkmək olar. Digərini də eyni qaydada hazırlayıram. Lavaşın daha kövrək olması üçün tavaya 1 yemək qaşığı duru yağ əlavə edib, yüksək ateşdə dönərin hər iki tərəfini azacıq qızardıram. Dönər hazırdır. Xanımlar, əmin olun, satın aldıqlarınızdan qat-qat ləzzətlidir. Mütləq yoxlayın. Videonu bəyənib yaxınlarınızla paylaşmağı, yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!